Ölkəmiz hava aylığı çərçivəsində standartlara cavab verməyən və ekologiyanı körləyən avtomobillərə qarşı reydlər davam edir. Hər gün müxtəlif rayonların ərazilərində keçirilən bu reydlərdə onlarla avtomobil sürücüsünə cərimə tətbiq olunur. Təbii ki, məqsəd ekologiyaya vurulan zərərin qarşısını almaq, sürücüləri bu işdə daha məsuliyyətli davranmağa dəvət yaxud etməkdir. Hətta son vaxtlar katalizatorlara görə tətbiq olunan cərimələr xeyli səs-küyə səbəb oldu. Amma yanacağın yanmasından ayrılan qazların normanı ötməsi birbaşa benzinin yaxud dizelin keyfiyyəti ilə əlaqələndirilir. Təbii ki, bunu mütəxəssislər daha yaxşı bilir, izləyək. ...14.31, olmalı 3.5. Normadan artıqdan bir alır. Geçsin birinci benzinin təkibini yoxlasın. Benzinin keyfiyyətinə fikir versin. Sonra gəlsin, reytləri keçirsin. Kardeş, benzin təmiz benzin yoxdur Azərbaycanda. Yunurdursan, ejektorunu təmizlədirsən, benzin vurandan bir həftə sonra yine hemen vəziyyət alır. İstəyirsən 92 vur, istəyirsən 95 vur. Bakı şəhərində benzin tövmədiyim yeri yoxdur. Hər yerdən benzin tövcürəm. Ancaq yenə ejektorun işini yanır. Ejektorun işığı yenə yanır. Ustanın yanına gedirəm deyir benzinlə. Benzin yaxşı olsa, mühərrik normal işləsə, niyə görə artıq qaz bıraxmalıdır? Onun birinci keyfiyyətini gücləndirmək lazımdır. Ondan sonra maşınına bir məna axtarmaq lazımdır. Yəni deyirsiniz ki, bu tullantı zəhərli qazlara sırf benzinin keyfiyyətindən aşağı olmağa səbəb olur? Əlbəttə ki, bəli. Ustalar da eyni fikirdədir. Deyirlər ki, yanacağın keyfiyyəti olduqca aşağıdır. Ona görə də əksər maşınlar havaya normadan artıq təm qazı buraxır. Hətta nəqliyyat vasitəsində katalizator olduğu, maşın ölkəyə yeni gətirildiyi halda belə bir müddətdən sonra bizim yanacaq avtomobili sıradan çıxarır. Birinci növbədə dəm qazını elə deyim ki, ən çoxsu məhz yanacaqların üzərindədir. Bax, gəlin sizə bir dənə filtri göstərim. 5070 bir dənə süzgəcə gəlin baxın. Bu nə ilə bağlıdır? Sırf yanacağın tərkibində olan qumlar, çirklər, yanacaq da buradan keçir, birbaşa yanma kamerasına daxil olur, düzdürmü? Yanma kamerasında da düz yanmayanda avtomobildə YG-nin tutulması, katalizatorun tutulması, şamların sıradan çıxması, o da ki, neyinir? YG-r vasitəsindən resirkulyasiya eləyir, katalizatorun içərisindən birbaşa atmosferə buraxılır. Dövlət yol polisində hardan yoxlayır? Birbaşa şamın içərisindən yoxlamır ki, normal görə. Birbaşa buluş deliləndən, yəni avtomobilin arxa nahiyəsindən yoxlayır. O da ki, birbaşa dəm qazı. Elə avtomobillər var ki, sürücülərinə gəliblər ki, bizə usta bax gör, bunun katalizatoru var yoxdur, yol polisi cərimə yazıb, düzdürmü? Biz baxırıq ki, həmin katalizatorlar, iki dənə katalizator, ikisi də yerindədir. Hər şey qaydasındadır, amma dəm qazı artıqdır. Ustalar hazırda ölkəmizdə satılan AI92 markalı benzini heç bir nəqliyyat vasitəsində istifadə etməyi məsləhət görmürlər. Hətta ondan da keyfiyyətli hesab edilən AI95-in də standartlara cavab vermədiyi deyilir. Bu bizim premiumumuzdur. Bu da Amerikalıların, Amerikanın premiumlarıdır. Arasında mənim yoxlamam detektoru ilə 10 aktan fərq var. 10 aktanda mühərrikdə, resirkulyasiya sistemi yollarında, katalizatorda bilirsin nə qədər böyük rol oynayır. Benzinimiz biz deyirik ki, katalizatoru bugünkü gündə normallaşdıraq, standartlaşdıraq, düzdürmü? Yaxşı, benzinimizi niyə normallaşdırmırıq? Yaxşı, 10-13 aktan bunun arasında fərq var. Elə hər kəs düşüb katalizatorun üzərinə. Bəs bu, bəs şamlar, bəs avtomobilə baxış, bəs kamazlar. Suallar çoxdur, amma hələ ki, yaxşıya doğru nəticə yoxdur. Dövlət Neft Şirkətinin məlumatlarında qeyd olunur ki, problem 2022-ci ilin ortalarından həllini tapmalıdır. Həm AI92 markalı benzin, həm dizel yanacağının keyfiyyətinin 2023-cü ilə qədər Avro 5 standartlarına çatdırılması planlaşdırılır. Yanacağımız düzələcəyi halda bu cür reydlər də daha ədalətli görünəcək. Gündüz Vaqifoğlu, Royal Muğanoğlu, ARB Xəbər.